İnsanların dinimizdə dəyəri ağılları qədərdir. Yəni hədislərdə də qeyd olunur ki, qiyamət günü insanlara dəyər verildiyi zaman, əməllərinin savabı verilən zaman ölçü vahidi, meyyar kimi ağılları götürüləcək. Yəni ağlı çox olan insanın Allah yanında dəyəri daha artıqdır. Yəni İslamda ağıl insana qiymət vermə meyyarlarından biridir. Digər meyyar təqvadır, Allahdan çəkinmədir. Və əsas meyyarlardan, insanı insan edən əsas meyyarlardan biri onun ağlıdır və onun ağlı onda sorumluluq yaradır, məsuliyyət yaradır. Yəni ağıl vasitəsilə insan məsuliyyət daşıyır və din də insan ona görə göndərilib ki, insan ağıl sahibidir, düşüncə sahibidir. Ağıl olmasaydı dinin mənası olmazdı. Yaxşını pisdən seçmək bacarığı da ağıl. Ağıl savadla fərqli anlayışlardır. Yəni ağıl insanın daha yaxşını seçməsi, iki yaxşıdan daha yaxşını seçməsi və yaxud pislə yaxşı arasında qaldıqda yaxşını seçməsidir. Təbii ki, bu belə deyək, keyfiyyətdən bu və ya digər səbəblərdən məhrum olan insanlar, psixi xəstələr ki, ağıldan məhrumdurlar, o insanlar sorğu-sual olunmayacaq və onlar Allahın rəhmətinə qovuşacaqlar. Yəni düzdür, bunun təbii səbəbləri vardır. İnsanın psixi xəstəliklərinin təbii ki, müəyyən səbəbləri var. Amma ki, hər halda bu səbəblərin əvəzində Allah onlara mükafat verəcək. Çünki dünyada əziyyət içində yaşayıblar. Ağılsızlıq, ağılın olmaması, yəni bir bəla kimi dəyərləndirilə bilər. Və insan əgər düşüncədən məhrumdursa, sağlam fikirdən məhrumdursa, yəni psixi xəstəliyi varsa, o insanlar qiyamət günündə Allah hüzurunda dayanarkən, yəni heç bir sorğu-sual olmayacaqlar. Sorğu-sualsız Allahın rəhmətinə qovuşacaqlar. Məlum məsələdir ki, ruzun artması üçün tək dua etmək yetərli deyil. Biz peyğəmbərlərin həyatına nəzər salaq, hər bir peyğəmbər bir sənət sahibi olub. Biri səbət düzəldib satıb, biri zirək düzəldib satıb, biri çobanlıq eləyib satıb, biri əkinçiliklə məşğul olub və gününün müəyyən hissəsini də Allah ibadətlə keçirdib, Allahdan ruzusun halal ruzu və ona kifayət edən qədər ruzu. Biz məsələn peyğəmbərlərin duasında belə bir dua görmürük. İlahi mənə bol-bol ruzu ver. Yəni mənə ruzu ver. Yəni nə qədər lazımdır onu artıq Allah bilir. Amma çox təəssüflər olsun ki, bəzi bizdən hətta saxta rəvayətlərdən əldə etdiyimiz məlumatlar və oradan çıxan dualarımız var ki, məsələn, hər namazdan sonra oturub 1000 dəfə Ər-Rəzzaq demək lazımdır. 1000 dəfə Allahın müxtəlif sifətləri ki, ona ruzi vermə sifətlərinə şamildir. Onları demək lazımdır. İnsanlar da belə eləsin namazdan sonra bu zikri elə qardınca işin olmasın. Əlbəttə, bu yanlış fikirdir. Müsəlman gərək bal ağrısı kimi, qarışqa kimi hər günü bir dəqiqəsin hədərə vermədən gecə-gündüz çalışa və eyni zamanda Allaha öz şükürün yerinə yetirdiyi zaman ondan da öz ruzusun istəyə. Biz bu dualarla yanaşı, bir sözlə, yəni mən, səndən hərəkət, məndən də bərəkət prinsipinə sadiq qalmaq lazımdır. İnsanın ölümü yoxluq demək deyil. Ölüm insanın bir həyatdan digər həyata keçidi deməkdir. Allah ölümlə danışarkən Qurani Kərimdə həmişə onu insanın ruhunu təhvil almaq kimi vurğulayıb. Yəni ölüm insanın bu həyatdan digər həyata keçidi və Qurani Kərimdə mövzuya müxtəlif ayələrdə toxunulub. Ki, məsələn, buyurur ki, biz sizi 2 dəfə öldürüb, 2 dəfə diriltdi. Allaha insanlar buyurur ki, sən bizi 2 dəfə öldürdün və 2 dəfə diriltdün. Və bunun da mənası budur ki, insan bir bu dünyada ölür, ondan sonra bərzəx aləminə daxil olur. Bərzəx aləmindən daxil öləndən sonra da qiyamətin cənnət və cəhənnəmə daxil olur. Yəni, insanın qiyamətlə cənnət-cəhənnəmə arasında, bu dünya arasında bir fasilə var. O fasilə bərzəx adlanır. İnsan öləndən sonra ya bərzəxin cənnətinə və yaxud da bərzəxin cəhənnəmə daxil olur.
çeşidli toy məclislərində, şənliklərdə iştirak eləmək qəti qadağandır İslamda. Və Qurani Kərim Nisa surəsinin 140-cı ayəsində buyurur ki, Allahın ayələrinin küfr olunduğu və istehza olunduğu yerlərdə əyləşməyin. Əgər əyləşsəniz, siz də onlardansınız. Bu, Qurani Kərimin verdiyi bir xəbərdir. İçki Allahın qəzəbini özünə cəlb eləyir. İçki olan yerdə Allahın lənəti olar, Allahın qəzəbi olar. Bəzən valideynlərimiz çox səhv düşünürlər. Elə bilirlər ki, övladlarının toy məclislərində içki vermək hansı bir xeyrə səbəb olacaq. Amma başa düşmürlər ki, övladlarının ilk ailə həyatında atdığı ilk addımını zəhərləyirlər. Allahın qəzəbini və lənətini onların həyatına daxil eləyirlər. Amma biz başa düşsək ki, xeyir Allahdandır və xeyri Allah verir. Allah istəyən kimi öz övladlarımız üçün toy məclisləri, şənlik məclisləri təşkil edərik. Bəli, hətta hədislərimizdə var ki, süfrənin bir tərəfində spirtli içki qoyularsa, onun digər tərəfində də oturmaq haramdır. Bəzilər deyir ki, niyə bizim stolda heç içki yoxdur, digər stollarda içki var. Amma o da bir məclis hesab olunduğu üçün haramdır. İmam Sadiq əleyhissalam dəvət olundu, Əbbasi xəlifələrinin bir sərkərdəsi məclis təşkilləmişdi. İmam Sadiq əleyhissalam 6-cı imamımız dəvət olundu həmən məclisə. Amma içki gəldi məclisə, qoyuldu sərkərdənin qabağında. İmam Sadiq əleyhissalam məclisin aşağı başında əyləşməsinə baxmayaraq durdu, ayağa çıxdı, məclisi tərk elədi. Soruşdular ki, ey Peyğəmbər balası, axı nə üçün durdun? Dedi ki, görmədiniz ki, içki məclisi oldu, yəni içki gəldi məclisə. Dedilər ki, sənin qabağına qoyulmadı ki, məclisin yuxarı başında sərkərdə üçün qoyuldu. Deyir, xeyr, Allahın bəlası gələndə də baxmaz orada kim var. Hamısını əhatə eləyəcək. Ona görə çox diqqətli olmalıyıq. İndi qohum, bəzən olur ki, qohum əqraba tərəfindən bu məclislər təşkil edilir. Necə edilməlidir, necə ümumiyyətlə getməməlidirmi, yoxsa qohumluq əlaqəsi qırılmış olacaq? Bu sualın cavabı, yəni çıxış yolu var. İslam hər şey üçün çıxış yolu qoyur. Sualın cavabı bundan ibarətdir ki, əgər insan eləyə bilərsə, toy başlamamışdan əvvəl gedib iştirak eləsin, mübarək desin və pulunu da yazdırsın, onu o cür eləməlidir. Yəni, toy başlamamışdan əvvəl getsin, iştirak eləsin, hətta yeməyini də yiyə bilər, amma toy başlayanda, yəni artıq ki, haram məclis başlandı, da orada dayana bilməz, gərək çıxsın bayram. İslam dinində də bir çox başqa dinlərdə olduğu kimi müxtəlif firqələr, təriqətlər mövcuddur. Və bu təriqətlər insanların dinə fərqli yanaşmasının nəticəsidir. Yəni, Allah insanlara seçim imkanı verib və doğrunu səhvdən seçmək imkanı verib. Və bu səbəbdən də Quranda buyurulur ki, biz insanı kəramətli etdi, üstün qərar verdi. Eyni zamanda biz insana doğru yol göstərdi, istər şükür etsin, istər nankör olsun. Bütün bu ayələr insanın belə deyə, seçim və iradə azadlığının ifadəsidir və insanlar dini məsələlərdə fərqli yanaşa bilərlər bu haqqı insana Allah tanıyıb. Təbii ki, haqq olan yol dində buyurulduğu kimi bir yoldur və insan ağlı ilə ciddi düşünərsə bu yolu anlayıb tapar. Amma hər halda təriqətlərin mövcudluğu bir reallıqdır və ən başlıcası isə bu təriqətlər arasında ixtilafın olmamasıdır. Yəni, fərqli düşüncəyə dözümlülük, din bunu aşılayır. Yəni, ola bilər ki, kimsə səhv düşündüyünə görə Allah hüzurunda cavab verə bilər. Yəni, səhv düşüncənin də səbəbləri üzə çıxır axirət günündəki. Niyə insan haqqı tapmadı? Haqq həqiqət çox yaxın idi. Bunun Allah qarşısında məsul olmasına baxmayaraq, biz səhv düşünən insanların səhvinə dözümlü yanaşmalıyıq. Din bizə bunu öyrədir və fərqli fikir ixtilaflara, ixtilafların dərinləşməsinə səbəb olmamalıdır. Və bəzən suallar verilir ki, niyə görə, tutaq ki, Quranda açıq-aşkar hansısa məzhəbin haqlılığı bildirilməyib və əslində insana verilən dəyərin təzahürüdür. Allah hər bir şeyi Quranda aşkar bildirməməklə insan şəxsiyyətinə hörmətini ifadə edib ki, insan özü düşüncəsi ilə, təhlil vasitəsi ilə haqqı tapmalıdır.
qaldı. Yəni, məsələn, biz az yaşlı bir uşağa nəyəsə başa salarkən hər şeyi izah etməyə çalışırıq. Amma insan yetkinləşdikdən sonra artıq özü düşüncəsi işə düşür və ona hər şeyi təfərrüatı ilə izah eləməyə ehtiyac yoxdur. Və Quran-ı Kərim son kitabdır, bəşəriyyətin kamillik dövründə nazil olmuş bir kitabdır. Ona görə də Allah insanlara sərbəst düşüncə bəxş edib və azad düşüncə azadlığı verdiyi üçün, insan şəxsiyyətinə önəm verdiyi üçün Quranda hər bir şey bildirməyib və insanın zəhmət çəkib öz düşüncəsini işə salıb həqiqəti tapmasını tövsiyə edib. Ona görə Quran buyurur ki, düşünənlər üçün ibrətlər var. Yəni, hər şeyin vəhy vasitəsilə insana bildirilməsinə lüzum yox idi. Bu, insan şəxsiyyətinin alçalması olardı. Yəni, insanla uşaq kimi davranmaq olardı. Vəhy ilə ağıl bir-birini tamamlamalıdır. Vəhy ümumi istiqamətləri bildirir. Ağıl da həqiqəti səhvlərin arasında seçməkdə bizə yardımcı olur. Ona görə də, belə deyək, həqiqəti ağıl vasitəsilə tapması üçün insanın və insan şəxsiyyətinə dəyər verilməsi üçün Quranda hər şey təfərrüatı ilə bildirilməyib və hansısa məzhəbin tutaq ki, hansısa yolun haqq olduğu bəyan edilməyib. Amma Quranda bir çox işarələr var, hədislərdə qeyd olunur. Yəni, insanlar təhlil edib bu mənbələrdən həqiqətə yol tapmalıdırlar. Yəni, bunun əsas hikməti bundan ibarətdir.